Hamıya salam. Unreal Engine daxilində növbəti danışacağımız mövzumuz massivlər haqqında olacaq. Ümumiyyətlə massivlərin necə işlədiyin, massivin nə olduğunu, massivin funksiyalarını öyrənəcəyik. Mühərrik daxilində istifadə olunan. Bundan başqa mühərrik daxilində massivlərdən istifadə edib bir neçə çox maraqlı nümunələrə baxacaq, müxtəlif nümunələrə. Deməli, ilkin öncə massivin nə olduğu haqqında öyrənək. Biz bilirsiniz ki, bundan əvvəlki mövzularımızda dəyişənlər haqqında artıq öyrənmişdik. Yəni, mən sizə dəyişənlər mövzusunu tam izah etmişdim. Deməli, dəyişən müxtəlif tipli məlumatları özündə saxlayan bir yaddaş sahəsidir. Biz Unreal Engine daxilində Variables bölümündə bir ədəd dəyişən təyin edən zaman susmaya görə bizim həmin dəyişənimiz bizə single variable olaraq, yəni tək bir dəyişən olaraq təyin edirdik. Və həmin o təyin etdiyimiz dəyişənimizin tipini istəyə uyğun müxtəlif tiplərə dəyişə bilərdik. Lakin əsas məsələ burada ondan ibarət idi ki, dəyişən öz yaddaşında, dediyimiz kimi, müxtəlif tipli məlumatlar saxlasa da, ancaq bir obyekt və yaxud da bir məlumat haqqında özündə bütün o həmin məlumatları cəmləyir. Bizim bugün öyrənəcəyimiz massiv isə bir konteyner, bir qutu kimi bunu fikirləşək, təsəvvür eləyək. Təsəvvür eləyin, həmin konteynerin daxilində N sayda elementlər ola bilər. N sayda dediyimizdə, yəni istənilən sayda ola bilər. 10.000, 100.000, 100 milyon və s. və ilaxır. Lakin massiv həmin konteynerin daxilində saxlayacağı elementlər N sayda olsa da, bütün elementlər eyni tipli olacaq. Məhz bu zaman biz həmin o funksionallığa massiv deyəcəyik. Yəni, buradan da belə başa düşürük ki, massiv özündə eyni tipli, eyni sayda məlumat saxlayan bir yaddaş sahəsidir. İstənilən proqramlaşdırma dilində də bu cürdür. O cümlədən də Unreal Engine redaktoru daxilində, mühərrik daxilində. Deməli, Unreal Engine-də massivlər ilə işləmək üçün ilk öncə Variables bölümündən bir ədəd dəyişən əlavə edirik. Həmin dəyişənimizi əlavə etdikdən sonra Variable Type bölümündə qarşı hissəsində gördüyümüz kiçik bir işarə var. İkona klik etdiyimiz anda bizə seçim verilir. Həmin dəyişənimizi tək dəyişən, yəni single variable olaraq təyin edək, massiv şəkildə təyin edək və yaxud da set və yaxud da mappinglər haqqında. İndi set və mapplər haqqında mən sizə danışmayacağım, yəni dərsimizin mövzusu bu deyil. Amma qısa olaraq məlumat verək ki, burada gördüyümüz dəyişənin set növü nisbətən array ilə, massiv ilə oxşarlığı var, lakin fərqli cəhətləri təbii ki, çoxdur. Map gördüyümüz isə dəyişənin elə bir növüdür ki, xüsusi inventarlaşdırma zamanı ancaq istifadə olunur. Yəni, bu haqda növbəti irəliyən dərslərimizdə danışacaq. Massivi təyin etmək üçün dediyimiz kimi, burada array seçilir. Array seçdiyimiz anda biz həmin dəyişənimizi massiv olaraq təyin etmiş oluruq və məhz gördüyümüz bu işarədən də kiçik bir kvadrat işarəsidir və kiçik-kiçik içində kvadratlardır və bütün kvadratlar fikir verirsə hamısı eyni rənglərdir. Yəni, buradan da biz belə başa düşürük ki, massiv bundan daha öncə dediyimiz kimi bir konteynerdir, daxilində eyni tipli məlumatları saxlayır. Lakin bu məlumatlar eyni sayda ola bilər. Unreal Engine daxilində massivlərlə strukturları heç vaxt səhv salmayın. Massivlər tərkibində eyni tipli məlumatlar saxlayır. Strukturlar isə bir dəyişənin tərkibində müxtəlif tipli məlumatlar saxlayan bir yaddaş sahəsi olacaq. Strukturlar haqqında isə irəliyən növbət dərslərimizdə danışacağıq. Deməli, massiv ilə işləmək üçün massivi təyin etdik. Massivi təyin etdikdən sonra həmin o təyin etdiyimiz massivimizi mouse ilə tutub redaktorun boş yerinə gətiririk və burada dəyişəndə olduğu kimi bizə set və get növ verilir, seçim verilir. Digər bir məsələni diqqətinizə çatdırım. Massivin demək olar set növündən
Demək olar ki, müəyyən istisnaları çıxmaq şərtindən, demək olar set növündən istifadə olunmur. Çünki massiv, bir dediyimiz kimi, massiv də yaddaş sahəsi sayılır və ona görə də biz həmin o yaddaş sahəsinin daxilindən əksər vaxtı ancaq və ancaq məlumat oxuyacaq. Amma dediyim kimi, müəyyən istisnalar ola bilər, təbii ki, nadir hallarda həmin massivin setindən də istifadə edə bilərik. Deməli, massivimizi redaktora gətirəndən sonra, get edəndən sonra bir pin çəkirik. Burada utilities bölməsi görünür. Utilities bölməni açırıq, burada array bölməsini görürük. Array bölməsi daxilində massivin bütün funksiyalarını görürük. Fikir verirsə, yetəri qədər çoxlu massivin funksiyaları var. İndi hal-hazırda mən sizə qısa olaraq həmin funksiyalar haqqında məlumat verəcəyəm. Gəlin massivin funksiyalarına keçməmişdən öncə massivin ümumi kompilasiya edəndən sonra default value, yəni susmaya görə dəyər bölümünə nəzər salaq və daha sonra massivin funksiyaları haqqında öyrənərik. Massivi təyin edəndən sonra redaktoru kompilasiya edirik. Default value bölümündə üstəgəl işarəsinə hər dəfə klik etdiyimiz anda təyin etdiyimiz massivin daxilinə yeni bir element əlavə etmiş oluruq. Burada vacib bir məqam ondan ibarətdir ki, massiv daxilində olan hər bir elementin bir indeks nömrəsi olur. Yəni, hər bir element müəyyən bir indeks nömrəsində dayanır. Massivin daxilinə hər bir yeni element əlavə elədiyicə fikir verirsə, uyğun olaraq həmin elementin qarşısında məhz həmin o elementin indeks nömrəsini biz görürük. Massivin indeks nömrəsi ilə massivin element sıralama sayını qarışdırmaq olmaz. İndeks nömrə dediyimiz kimi massiv daxilindəki elementlərin sıralamasından burada söhbət gedir. Yəni, 0-cı indeksdə 1-ci element durur burada. 1-ci indeksdə 2-ci elementimiz durur. 2-ci indeksdə 3-cü element durur və s. və ilaxır. Yəni, bu məsələni ciddi şəkildə yadda saxlamaq lazımdır. Bunu qarışdırmaq olmaz. Bəzən tələbələrimə sual verirəm ki, misal üçün massivin 5-ci elementi neçənci indeksdə durub, səhvən elə 5-ci indeksdə olaraq bunu bizə deyir. Burada isə məsələ proqramlaşdırma daxilində hər şey sıfırdan başladığına görə, indeksləşmə də sıfırdan getdiyinə görə bunu səhv salmaq lazım deyil. Yəni, sol hissədə gördüyümüz massiv elementlərin indeks nömrəsindən söhbət gedir, sağda gördüyümüz isə məhz massivin daxilindəki həmin elementlərin üzərindən burada söhbət gedir. Və burada hər bir əlavə etdiyimiz elementin qarşısında isə kiçik bir işarə var. Bu işarəyi klik etdiyidə 3 bizə seçim verilir. Insert, Delete və Duplicate seçimləri verilir. Insert adından bəllidir. Massiv daxilinə yeni bir element əlavə edəcək. Lakin burada qanuna uyğunluq nədən ibarətdir? Biz massivin daxilinə əlavə etdiyimiz elementləri misal üçün istənilən məlumatları biz bura yaza bilərik. Misal üçün, bu cür məlumatları yazmışıq. Elementlərimiz bu cürə məlumatlar daşıyır özündə. Və biz bura ikinci elementin, yəni birinci indeksdə duran ikinci elementin qarşısında insert işarəsini seçdiyimiz anda, fikir verin, bizim həmin o ikinci elementimiz, yəni ikinci indeksdə duran elementimiz 2 idi. Həmin elementimiz bir element sonraya sürüşdü, və həmin o elementin yerinə yeni əlavə elədiyimiz, yəni insert etdiyimiz elementimiz əlavə olundu. Yəni, burada insert parametri bu qanuna uyğunluğa əsasən həyata keçirilir. Biz insert edərkən, hər bir yeni buradan insert etdiyimiz element, yəni əlavə etdiyimiz element, həmin o elementin yerində dayanacaq indeks nömrəsi olaraq və həmin elementi özündən sonra yetələyəcək bir növü. Burada növbəti delete parametrini görürük. Həmin elementin qarşısında delete-i seçdiyimiz anda məhz həmin elementi siləcək deməkdir. Duplicate də adından göründüyü kimi biz əgər bu elementin qarşısına duplicate etsə, yəni kopyasını belə deyək də bu elementin yaradmaq istəyən zaman, biz bunu seçdiyimiz anda növbəti bir elementi kopya olaraq həmin elementin özü kimi massiv daxilinə əlavə edir. Burada isə kiçik bir işarə görürük. Bu işarəyə klik etdiyimiz anda isə massiv daxilindəki bütün elementləri
massivin daxilindən siləcək deməkdir. Fikir verirsə, mən klik elədim bu ikona, işarəyə və massivin daxilindəki bütün elementlər silindi bizdə. Deməli, indi isə gəlin massivin funksiyalarına baxaq. Bunu Utilities Array bölümündən həyata keçirdə bilərik. Dediyimiz kimi, ilkin olaraq add funksiyasını görürük. Massivin add funksiyası massivin sonuna bir ədəd element əlavə edəcək və outputda çıxışda isə həmin o əlavə olunan elementin indeks nömrəsini bizə verəcək deməkdir. Növbəti add unique funksiyasıdır. Massiv daxilində istifadə olunan add unique funksiyası massivə yeni element əlavə edir. Əgər bu element varsa, həmin elementi massivin daxilinə əlavə etmir, yoxsa massivin sonuna həmin bu elementi əlavə edəcək deməkdir. Yəni, misal üçün, praktik olaraq baxsaq, bizim massivimizin daxilində 1, 2, 3, 4, 5, 6 bu qaydada elementlərimizi görürük. Əgər biz burada massiv daxilinə add unique funksiyası vasitəsilə 6 elementini daxil etmək istəsək, bu funksiyanın gördüyü iş massiv daxilindəki elementlərin unikallığını yoxlayır. Yəni, unikal da o deməkdir ki, təkrarlanmayan. Əgər bizim massivimizin daxilində buna oxşar element olarsa, sadəcə olaraq burada heç bir əlavə etmə baş verməyəcək. Yəni, bu element əlavə olunmayacaq massivə. Əgər burada əlavə etmək istədiyimiz element unikal olarsa, ki bu zaman onu əlavə etmək istəsək unikal olacaq, yəni burada o element yoxdur, ona görə bu elementi massivimizin sonuna əlavə edəcək və çıxışda həmin o əlavə olunan elementin indeksini çıxış parametri də bizə verəcək. Yəni, nəticədə biz buna praktik olaraq baxsaq, misal üçün 6-ya klik etdiyimiz anda, indi bütün funksiyaları təbii ki, bu şəkildə baxmayacaq, çünki dərsimizin müddəti çox uzun olmasın deyə. Ümumiyyətcə, massiv özü çox geniş bir dərsdir. Hətta kursumuzda biz massiv dərsini tələbələrimizə iki mövzuya keçdiyimiz bir dərsdir. Yəni, çox böyük bir dərsdir, çox ağır bir dərsdir. Lakin mən sizə bugünkü gündə videoda maksimal səviyyədə qısa və başa düşülən formada massivi izah etməyə çalışacaq. Və fikir verdinizsə, mən 6-ya klik etdiyim anda ekrana 6 yazısı çap olundu ekranın yuxarısı üçüncündə. Bu da niyə görə baş verdi? Bir də bu əməliyyatı icra edirik. Mən 6-ya klik edirəm. Ekranın yuxarısı üçüncündə 6-nı biz görürük. Həmin o 6 add unique funksiyasının işləmə prinsipinə görədir. Çünki add unique funksiyası bu elementi görür və görür ki, bu element unikaldır, massiv daxilində yoxdur. Yəni, massiv daxilindəki məlumatı da buradan oxuyur. Olmadığına görə massivin sonuna həmin elementi əlavə edir və massivin sonuna bir element əlavə etsə, burada indeksimiz neçə olacaq? Təbii ki, 5-dən sonra 6 olacaq. Məhz bizim ekranda gördüyümüz isə çıxış parametri də həmin indeksin, həmin elementin indeksini bizə qaytarır. Və nəticədə biz 6-ya klik etdiyimiz anda o elementi bizə qaytarır. Lakin biz burada, misal üçün, 5 yazsaq, hal-hazırda biz massivimizin daxilində 5 adlı elementimiz olduğuna görə biz 6-ya klik etdiyimiz anda mənfi 1 qaytaracaq. Mənfi 1 isə bir növü sadə dedəcək null nəticəsinə bərabərdir. Yəni, boş bir şey bizə göndərdi. Yəni, həmin məlumat burada olduğuna görə bizə nəticəni bir növü boş olaraq qaytardı. Mənfi 1 olaraq qaytardı. Bu da add unique funksiyasının işləmə prinsipidir. Bundan başqa massivimizin append array funksiyası var. Append array deməli, massivin sonuna digər massivdən element əlavə edir. Yəni, iki dənə eyni tipli, burada vacib bir məqam ondan ibarət ki, eyni tipli massiv olmalıdır iki ədəd. Yəni, tutalım ki, hər iki massivimiz integer tipində olmalıdır və yaxud da string tipində olmalıdır. Eyni tipli hər iki massivin bir massivdən digər massivin sonuna bir element əlavə edir. Yəni, append array funksiyasının işləmə prinsipi bundan ibarətdir. Növbəti massivimizin funksiyası clear funksiyasıdır. Clear funksiyası massivin elementlərini silir. Bu funksiyanın işləmə prinsipini mən sizə buradakı ikon vasitəsilə göstərdim.
Yəni biz bunu bundan öncə praktik olaraq görmüş olduq. Yəni eyni buradakı funksionallığı clear funksiyası redaktor daxilində funksiya şəklində bizə təmin edir. Contains item funksiyasının gördüyü iş isə massivin elementləri arasında verilmiş sözün, yəni misal üçün verilmiş elementin, daha doğrusu belə deyək, olub-olmadığını yoxlayacaq və çıxışda isə bizə boolean bir dəyər ötürəcək, yəni true və yaxud da false ötürəcək. Yəni burada verdiyimiz element massiv daxilində varsa, çıxışda təbii ki bizə true ötürəcək, həmin element yoxdursa bizə false ötürəcək. Deməli, massivin digər funksiyası find item funksiyasıdır. Find item adından da göründüyü kimi massivin daxilindəki elementlər arasında verilmiş elementin olub-olmadığını yoxlayacaq. Əgər həmin element massiv daxilində varsa, çıxış parametrində həmin elementin indeksini verəcək. Əgər həmin element yoxdursa massiv daxilində, çıxışda add unique funksiyasında olduğu kimi mənfi 1 bizə qaytaracaq. Növbəti dövr operatorlarımızı görürük. For each loop və for each loop with break funksiyalarını görürük biz burada. Dövr operatorlarını görürük. Dövr operatorları haqqında bundan öncəki dərsdə mən sizə danışıb izah etmişdim. Burada da dövr operatorları eyni prinsiplə işləyir. Lakin for each loop ümumiyyətcə for loopdan fərqli olaraq for each loopun işləmə prinsipini qısa olaraq sizə izah edəcəyəm. Fərz edək ki, eyni əməliyyatı bir dəfə for loopla həyata keçirdirik. İkinci dəfə eyni əməliyyatı for each loop vasitəsilə həyata keçirdirik. Burada deməli nə baş verəcək? For each loop vasitəsilə həyata keçirdiyimiz əməliyyatda misal üçün massiv daxilində bir verilmiş indeksli element atlarıq. For each loop daxilində verilmiş əməliyyatı icra etsək, həmin o indeksdə duran elementi for each loop operatoru tapan kimi dövrü saxlayacaq. Yəni, for each loop-un işləmə prinsipi bundan ibarətdir proqramlaşdırmada. Ancaq for loop dövr operatorundan biz həmin o əməliyyatı icra etsək, massiv daxilindəki elementi, bizə lazım olan elementi axtarmaq istəsək. Bu zaman for loop dövr operatoru nə iş görəcək? Massivin daxilindəki bütün elementləri bir-bir gəzəcək, ən sonuncu elementə çatandan sonra dövrü saxlayacaq və nəticəni bizə verəcək. Yəni, məhz buna görə də mən sizə dövr operatorları haqqında izah edəndə demişdim ki, for loop operatoru ağır işləyən bir dövr operatoru sayılır. Yəni, mümkün qədər az lazımdır həmin o dövr operatoruna müraciət etmək. Yəni, səbəb bundan ibarətdir. Burada da gördüyümüz dövr operatorlarıdır. Sadəcə olaraq massivlərlə işləmək üçün nəzərdə tutulub dediyimiz kimi. Növbəti çox maraqlı tələbələrin tez-tez səhv saldıqları və ümumiyyətcə mənə ən çox verilən suallardan biri massivin get funksiyasıdır. Burada əsas məsələ get funksiyasının işləmə prinsipi deyil. Burada əsas məsələ get funksiyası iki yerə ayrılır. Get a copy və get a ref burada biz yazılarını görürük. Burada referensdən söhbət gedir, burada isə massiv daxilindəki elementin kopyasından söhbət gedir. Məhz həmin bu iki get funksiyasının işləmə prinsipini mən isə praktik olaraq səhnədə göstərəcəyəm. Fikir verirsə, yuxarı hissədə get copy funksiyasından istifadə olunur massivin. Aşağıda gördüyümüz isə massivin get ref funksiyasından istifadə etmişik. Ümumiyyətcə, get funksiyasının işləmə prinsipi verilmiş indeksdə olan elementi bizə çıxış parametrində qaytarır. Bu həm get a copy funksiyasına keçərlidir bu dediyimiz, həm də ref funksiyasına keçərlidir. Lakin ref ilə copy-nin ciddi bir fərqi ondan ibarətdir ki, massivin get ref funksiyası vasitəsilə massivin verilmiş həmin o elementin biz manipulyasiya edə bilərik, yəni dəyişə bilərik istənilən vaxtda həmin o indeksdə duran elementin dəyərini. Lakin get a copy vasitəsilə biz massivin verilmiş indeksdə duran elementini manipulyasiya edə bilmirik, yəni dəyişə bilmirik. Bir növü həmin elementin sadəcə bizə kopyasını verir. Praktik olaraq bu əməliyyatın icrasına baxsaq, mən 3 və 4 inputlarımı təyin etmişəm. Bir ədəd massiv təyin etmişəm say adında, say massiv adında daxilinə elementlər vermişəm 5, 10, 20, 50. Həmin massivi hər iki yerdə istifadə etmişəm. Sadəcə orada dediyim kimi burada get copy funksiyasından, burada isə get ref reference funksiyasını istifadə etmişəm. Increment
operatorundan istifadə edirəm. Yəni, bir-bir artırıram nəticəni. Həmin masiv daxilindən gələn parametrimi hər iki halda və alınan nəticəni ekrana çap edirəm. Masivimiz daxilində 0-cı indeksdə duran elementimiz gördüyümüz kimi 5-dir. Birinci ilkin olaraq 3-ə klik edib get and copy-nin işləmə prinsipinə baxacaq. Sonra isə 4-ə klik edib ref-in işləmə prinsipinə baxırıq. Bu zaman nə baş verir? Biz 3-ə klik etdiyimiz anda ekranın yuxarı sol küncündə 6 yazısının çap olunduğunu görürük. Fikir verirsə, mən klaviatura 3-ə daima klik edirəm və ancaq 6 yazısının biz çap olunduğunu görürük. Yəni, bu o deməkdir ki, massivin daxilində həmin duran indeksdəki elementi bizə kopyasını bir dəfə verdi. Birinci dəyişikliyindən sonra heç bir şey baş vermir fikir verirsə. Ancaq mən indi hal-hazırda klaviaturada 4-ə klik edəcəyəm və mən hər dəfə 4-ə klik etdiyimiz anda increment funksiyasının köməyi ilə massiv daxilində duran birinci indeksimiz, yəni 0-cı indeksdə duran elementimiz, yəni 5, hər dəfə bir-bir artacaq və nəticədə həmin elementimiz bir-bir arta-arta davam edir. Mən hər dəfə 4-ə klik etdiyimizdə. Və bunun da nəticəsində biz hər iki get massivin funksiyasını işləmə prinsipini öyrənirik. Növbəti massiv daxilindəki funksiyamız identical funksiyasıdır. Bu sadə bir funksiyadır. Yəni, sadəcə olaraq bir massivin digər massivə bərabər olub-olmadığını yoxlayacaq. Misal üçün, fərz eləyə burada bir massivimiz var, burada isə digər bir massivimiz var. Burada əsas məsələ nədir? Çıxış parametrində true və yaxud da aydın məsələdir ki, false ötürür bizə. Alınan nəticəyə əsasən, hər iki massiv daxilindəki həm element sayı, həm elementlərin özü belə eyni olmalıdır. Yəni, iki eyni birə-bir kopya əkiz massivləri uyğunlaşdırır. Bərabərdirsə, true ötürür bizə. Bərabər deyilsə, aydın məsələdir ki, false ötürəcək bizə. Növbəti massivimizin funksiyası insert funksiyasıdır. Insert funksiyasının köməyi ilə biz massiv daxilinə element əlavə edə bilərik. Buna biz bundan öncə burada baxmış olduq. Yəni, buradakı əməliyyatı birbaşa redaktor daxilində funksiya şəklində həyata keçirə bilərik lazım olan yerdə. IsEmpty funksiyası massivin daxilinin boş olub-olmadığını yoxlayacaq. Əgər massivimizin daxilindəki yerləşən elementlər yoxdursa, yəni massivimiz boşdursa, aydın məsələdir ki, true ötürəcək, true dəyər və yaxud da massivin içində elementlər varsa, false dəyərə bizə ötürəcək deməkdir. Növbəti massivimizin funksiyası isValidIndex funksiyasıdır. isValidIndex funksiyası massiv daxilində verilmiş indeksin olub-olmadığını yoxlayır. Yəni, həmin bu indeksdə mövcud olub-olmadığını yoxlayacaq və çıxışda həmin o gələn parametrdən asılı olaraq true və yaxud da false bizə dəyər ötürəcək. Massivimizin növbəti funksiyası lastIndex funksiyasıdır. lastIndex funksiyası massivin sonuncu indeksini bizə qaytarır çıxış parametrində və görürsünüz, fikir verirsə burada çıxış parametrində integer tipində qaytarır bunu. Yəni, bizim nümunədə, indi yenə deyirəm, bütün bu funksiyaların praktiki nümunələrinə baxmırıq. Türk kardeşlərimiz demişkən, zaten mən sizə nəzəri olaraq bunu aydın dildə izah edirəm və bu şəkildə izah etdiyimə görə siz bunu praktiki özünüz baxıb yoxlaya bilərsiniz. Last index dediyimiz kimi massivin sonuncu indeksdə duran elementin qaytarır bizə və integer tipində. Növbəti massivimizin funksiyası length funksiyasıdır. Length funksiyasının gördüyü iş massivdəki bütün elementlərin sayını bizə qaytarır. Yəni massivin uzunluğunu bizə qaytarır, sadə dildə desək. Massivimizin daxilində bütün elementlərin, yəni burada gördüyünüz bütün elementlərin sayını bizə qaytaracaq. Bizim nümunədə əgər biz print string nümunə həyata keçirsək, bizdə aydın məsələdir ki, massiv daxilində
6 ədəd elementimiz var, ekrana 6 yazı çap olunacaq. Əgər buna inanmayanlar varsa, biz bunu təbii ki, yoxlaya bilərik. Biz 6-ya klik etdiyimiz anda həmin massivin uzunluğunu bizə qaytarır və biz 6-ya klik edirik, bizə həqiqətən də 6 qaytarır. Çünki massivimizin daxilindəki element sayımız 6-ya bərabər dediyimiz kimi. Massivimizin növbəti funksiyası. Random array item. Deməli, burada əslində shuffle funksiyası ilə random funksiyalarının işləmə prinsipi müəyyən qədər oxşarlıq var, lakin burada random array item bizə təsadüfü massiv daxilindəki həmin elementlərdən birini verir, qaytarır. Bu da gördüyünüz kimi. Elə shuffle-dan danışmışkən, massiv daxilindəki shuffle funksiyasının işləmə prinsipi massivin daxilindəki elementləri təsadüfi olaraq qarışdırır. Yəni, bunun nəticəsində də biz çıxış parametrində və yaxud da həmin nəticəni ekrana təkrar biz çap etsək, 0-cı indeksdə duran element 1 deyil, 6 da ola bilər, 5 da ola bilər, 4 da ola bilər və s. və ilaxır. Yəni, shuffle funksiyasının işləmə prinsipi massiv daxilindəki elementləri təsadüfi olaraq qarışdıracaq deməkdir. Digər funksiyalar haqqında mənə nə gəlir? Bu qədər funksiyaları öyrənməyimiz bəs edər. Videomuz çox uzun alınmasın deyənə keçirik ekrandakı praktiki nümunələrə baxaq massiv vasitəsilə düzəltdiyimiz. Fikir verirsə, oyun başlayan zaman bir işıq mənbəyi yerləşdirmişəm, həmin işıq mənbəyimiz müəyyən intervaldan bir intensivliyi artır, azalır. Bunu massiv vasitəsilə həyata keçirmişəm. Daha sonra 1-ə klik etdiyimiz anda səhnədə təsadüfi bir nöqtələr təyin etmişəm, target pointlər və həmin o təsadüfi nöqtələrdə hər dəfə personajımız spawn olunur. Bu da massivlə həyata keçirmişik. Və daha sonra 2-yə klik etdiyimiz anda gördüyümüz kubun ölçüləri təsadüfi olaraq dəyişilir. Məhz bu tapşırığı da massiv vasitəsilə həyata keçirmişik. Bu əməliyyatların icrasına baxsaq, Level Blueprint daxilində. Oyun başlayan zaman səhnədə yerləşdirdiyimiz işıq mənbəyindən referensimizi götürmüşəm və Set Intensity funksiyasından istifadə edib intensivlik parametrinə massiv vasitəsilə təsadüfi dəyərlər ötürmüşəm. Yəni, işığımızın intensivliyi üçün float tipli bir massiv təyin etmişəm gördüyünüz kimi. Daha sonra həmin o dəyişənimizin, yəni massivimizin daxilinə elementlər əlavə etmişəm, müxtəlif elementlər və həmin elementlərə qiymətlər mənimsətmişəm. Daha sonra get funksiyasından istifadə edib indeks bölməsini təsadüfliyə mənimsətmişəm və indeks bölməsini fikir verirsə, massiv daxilindəki indeks sayını uyğunlaşdırmışam, yəni 0-dan 6-ya qədər. Yəni, burada biz 3 yazsaq, massivimizin daxilindəki elementlər 0-dan 3-ə qədər təsadüfi şəkildə dəyişəcək. 3-cü indeksdən sonrakı elementləri isə bu funksiyaya görə görməyəcək. Ona görə mən burada 0-dan 6-ya qədər yazıram. Diapazonumuzu da təyin etdikdən sonra bir delay gecikmə zamanlama funksiyası vermişəm. Intervalımızı isə 0.5 saniyə təyin etmişəm. Və completed bölümündə yenidən əməliyyatı dövrə salıram fikir verirsə və bunun nəticəsində oyun başlayandan sonra hər 0.5 saniyədən bir işığımızın intensivliyi burada verdiyimiz təsadüfi dəyərlərlə dəyişilir. Daha sonra səhnədə 1-ə klik etdiyimiz anda personajlarımızın müxtəlif nöqtələrdən spawn olunduğunu gördük. Oyun mexanikasında tez-tez istifadə olunan texnikalardan biridir. Bunu isə belə həyata keçirmişəm. Target pointləri səhnədə yerləşdirmişəm müxtəlif yerlərdə. İstəyə uyğun olaraq müxtəlif yerlərdə yerləşdirilə bilər. Daha sonra həmin o target pointlərimdən istinad götürmüşəm. Outliner bölümündən həmin o target pointləri tutub
Level Blueprint daxilində buraxmışam. Referenslərimi götürəndən sonra həmin bütün bu massivin bütün həmin bu səhnədəki target pointlərimi bir massiv daxilinə salmışam. MakeArray funksiyası vasitəsilə massivin belə bir funksiyası var. MakeArray funksiyası. Deməli, bu funksiyanın gördüyü iş verilmiş elementləri massiv daxilinə salır. Hər dəfə əlavə bir pin əlavə etməklə fikir verirsiniz. İstənilən sayda bura elementlər əlavə eləmək olar. Əlavə etdiyimiz hər bir elementi isə çıxış parametrində massiv şəkildə bizə verir. Bunu isə ona görə eləmişəm ki, hər üç elementi eyni zamanda rahat idarə edə bilim massiv daxilindən. Elementləri massiv daxilində salandan sonra get funksiyasından istifadə etmişəm. Get funksiyaları arasında mənim sizə məsləhət gördüyüm ref funksiyasından istifadə etməyinizdir. Niyə? Çünki həm optimallaşma baxımından, həm də massiv daxilində həmin o müraciət edəcəyimiz indeksə manipulyasiya baxımından, manipulyasiya edə biləcəyimiz baxımından get ref funksiyası işlətməyimiz daha optimal sayılır. Deməli, massiv daxilindəki elementlərimizi get edəndən sonra təsadüflüyü təmin etmişəm. Təbii ki, təsadüflüyü diapazonumu 0-2 arası vermişəm, çünki burada 3 ədəd elementim var, burada gördüyümüz kimi 0-dan 2-yə qədər. Və daha sonra həmin get funksiyasının çıxış parametrindən get world transform funksiyasından istifadə etmişəm. Burada arrow komponentin transform dəyərlərini götürmüşəm. Fikir verirsə, bu isə bizə vacibdir ki, span actor from class funksiyası istifadə edən zaman span dərsində sizə izah etdiyim kimi transform dəyərlər verməliyik. Yəni, bizim həmin o elementimizdə səhnədə duran obyektimizin hansı elementdə harada necə spawn edəcəyim biz məhz həmin burada spawn transform parametri vasitəsilə bildirəcəyik. Və daha sonra fikir versin class bölümündə öz personajımızı, yəni third person charakteri spawn edirik və nəticədə biz hər dəfə səhnədə birə klik etdiyimiz anda həmin o target pointlərdə təsadüf olaraq bizim o personajımız spawn olunmağa başlayır. Növbəti baxacağımız nümunə isə biz hər dəfə 2-yə klik etdiyimiz anda səhnədə kubumuz var idi. Həmin kubumuzun ölçü təsadüfi dəyərləri dəyişirdi. Bunu isə vektor tipli bir massiv düzəltmişəm. Fikir verirsiniz ölçü adında. Həmin vektor tipli massivimizin daxilində elementlər əlavə etmişəm. Təsadüfi qiymətlərlə əlavə etmişəm təbii ki. Və yenidən buradan nəticəni get edib təsadüflüyü təmin etdikdən sonra həmin səhnədəki kubumuzdan referens götürüb onun new scale parametrini mənimsətmişəm və nəticədə biz hər dəfə 2-yə klik etdiyimiz anda bizim səhnədəki kubumuz təsadüfi ölçülərə dəyişir. Və bununla da biz Unreal Engine daxilində massivlər haqqında öyrəndik. Dərsimiz bu qədər. Hamıya uğurlar.